biraz da tutmayı tövsiyə verdim. Hamısı ilə yalnız onu müraciət edirik. Birin Fevvalı Nazirin göndərir, bir də icra hakimə tapışırdı ki, o ailəyə kömək edir. Kürdəmir rayonu Babək küçəsində yerləşən 11 ailənin yaşadığı 2 mərtəbəli bina hazırda yararsız vəziyyətdədir. Binanın divarı iki yerdən çartlayıb, qapı pəncərə qırılıb, tökülüb, döşəmə çöküb. Ən əsası isə bina tikinti zamanı yaşayış üçün nəzərdə tutulmayıb. Sakinlər bildirirlər ki, binanın kanalizasiyasının olmaması səbəbindən 11 evin tullantı suları binanın zirzəmisinə axıdılır. Bu isə həyatı bir az da çətinləşdirir. Nə təsəkkürəm əli, iyi, nəmişdi, bu, su tökülü, qəzar vəzədir. 2019-da bura köçmüşük, sadəcə 4 uşağı, yəni bu, evdə yetişdirə bilmirəm. İyi gəlir, kanalizasiyamız pisdir, yəni yaşamaq imkan yoxdur. Yerli sakinlərinin sözlərinə görə aidiyyəti qurumlar tərəfindən aparılan araşdırmalar zamanı binanın qəzalı vəziyyətdə olması müəyyən edilib. Sakinlər bildirir ki, edilən bütün müraciətlərin nəticəsi olaraq binanın taleyi rayon icra hakimiyyətinə tapşırılıb. Amma heç bir tədbir görülməyib. Bütün qurumlar, əyyəti qurumlar gəlib, hamısı verib icra hakimiyyətinə, icra başının yanında götürür dəfələrlə, icra başı bizə bir köməli göstərməyib. Heç bir tədbir görülməyib, elə deyirlər ki, bizim səlahiyyətimizdə deyil. Məsələ ilə əlaqədar olaraq üst tutduq Kürdəmir rayon icra hakimiyyətinə. İcra hakimiyyətində müsahibə verməyə hər hansı bir aidiyyatı şəxs tapılmasa da, şifahi olaraq bildirildi ki, rayonun Babək küçəsində yerləşən tikili icra hakimiyyətinin balansında deyil. Həmçinin bildirildi ki, rayon icra hakimiyyətində vətəndaşların fərdi yaşayış evlərinin tikintisi və ya yaşayış sahəsinin təmiri üçün vəsait nəzərdə tutulmadığından onlara köməklik göstərilməsi icranın imkanı xaricindədir. Binanın kimin balansında olduğunu öyrənmək istəyəndə isə icra hakimiyyətindən də, icra nümayəndəliyindən də, üst tutduğumuz digər qurumlardan da bildirildi ki, tikili heç bir təşkilatın balansında deyil. İndi sakinlərə maraqlıdır ki, bu binanın yanında bir bərbər, bir çayxana tikməyə çalışsalar, əraziyə ilk baş çəkən hansı qurum olacaq? Zahid Abuşov, Devran Əskərov, Fizə İsmayılova, APTV.